Fevralın 13'ünde Ekvatoryal Gvineya selahatleri ölçüde 10 nəfərin Marburg qızdırması epidemiyasından öldüyünü bəyan edib. Gündəmas xəbər verir ki, bu barədə Reuters agentliyi Cənubi Regionun Sahiyyə Xidmətinin nümayəndəsi Robert Maturin Binçangı Sinatla məlumat yayıb. Bildirib ki, fevralın 14-də isə Ekvatoryal Gvineya ilə həmsərt olan Kongonun cənubunda ölümcül virusa yoluxduğu güman edilən 2 xəstə tapılıb. Marburg virusu insanlar arasında birbaşa təmas yolu ilə yayılır və ştamdan və qəbul edilən dərmanlardan asılı olaraq ölümcülük dərəcəsi 24%-dən 88%-ə qədərdir. İnfeksiyadan sonra insanın temperaturu kəskin yüksəlir və baş ağrıları başlayır. Sonra bir həftə ərzində hemorragik qızdırma inkişaf edir. Bunun müalicəsi yoxdur.